Uşaqların yanında mühüm olmayan şeyleri mühüm göstermesin ata-ana. O çok xarab edir uşağın vəziyyətini. Dəyərsiz şeyleri övladlarımıza dəyərli göstermeyək. Bu tərbiyədə ən mənfi məsələdir. Analara da aiddir xüsusən, atalara da aiddir. Uşağa önəmsiz şeyi önəmli göstərdinsə onu xarab eləyəcəksən. Onda elə düğünlər yaranacaq ki, bir ömür onunla mübarizə aparmalı olacaq. Ata-analar nə qədər uşaqları bədbəxt edir. Yetkinliyə çatan uşağa təlqin olunmalıdır ki, əks cinslə münasibət o qədər mühüm deyil. Əks cinslə münasibət zərurətdir. Amma onu qarğalar deyilir, qaranquşlar deyilir, qoyunlar da, inəklər də, bunlar hamısı bu işləri görür. Bu o qədər həyati, yəni önəm baxımından, zərurət baxımından bəli həyatidir. Amma ki, yox, məsələn, o bəzi yaşı müəyyən şeyləri var ki, deyir, o qız mənə qismət olmasa intihar eləyəcəm. Bu qədər mühüm deyil. Sənin üçün böyüdüblər onu. Öz zihnində böyüdürsən onu, gənc yaşlarında uşaqlara başa salmaq lazımdır bunları. Tərbiyədə ən böyük zərbələrdən biri mühüm olmayan şeyləri uşağa mühüm göstərmək, əhəmiyyətli şeyləri əhəmiyyətsiz göstərməkdir. Ruhun müvazinəti, balansı pozulur. Bir ömür problem yaşayır. Uşaq universitetə hazırlaşır, çox yaxşı. Təhsil çox yaxşı şeydir, elmli olmaq çox yaxşı şeydir, amma son deyil. Deyil, olum ölüm məsələsi deyil. Qəbul olunmayacaqsa da olunmayacaq. Onu uşaqlara təlqin eləmək lazımdır ki, oğlum, qızım bu da belə deyək, ən birinci məsələ deyil sənin üçün. Ki sonra stresə düşsün, bəzi uşaqlar eşidirdi də ki, gedir intihar eləyir ki, mən qəbul olmadım. Bu ata-ananın çox vaxt günahıdır. Ki yox, özdə nə üçün kiminsə o flankəsin oğlu qəbul olar, mənimki qalar. Bu elm də unudulur orada. Elm də yaddan çıxır. Uşaq olur şan-şöhrət üçün bir əlavə vasitələrdən biri. Mənim oğlum məsələn Harvard'da oxuyur, onun oğlu filan yerdə oxuyur. Bu şeylərin əsiri olur. Uşağa da o qədər əhəmiyyət deyilir ki, uşaq da o halda heç oxuya da bilmir. Gedir ora özünü itirir. Başa sal ki, qəbul olsun. Olmusan, olmamsan. Olmamsan, həyatda bəzən uğursuzluq olur bir yerdə. O qədər dahilər var ki, bir sahəyə gedib alınmayıb, yaxşı olub ki, alınmayıb, gedib istedadını başqa istiqamətdə göstərib. Sən deməli, bu yaxşıymış. Dünyanın axırı deyil, dünyanın sonu deyil. O qədər şişirdəcəksən ki, onda uğursuzluğa gətirib çıxardacaq. Uğurdan da məhrum edəcəksən. Stres içində olacaq. O qədər önəmli deyil. Oxu, təhsil al, savaddan, amma ən əsas məsələ bu deyil həyatda. Ruhumuzu mühüm olmayan şeylərlə doldurmayaq. İnsan şəxsiyyəti önəm verdiyi şeylərdən ibarətdir.